Salam əziz abituriyentlər, mən Ağabəyli İslaməddin. Bugün sizə fizikadan sadə mexanizmlər mövzusunu izah eləyəcəm. Bu mövzuya keçməzdən əvvəl sizə qısa şəkildə qüvvə momenti haqqında məlumat verim. Bilir ki, qüvvə momenti böyük M hərfi ilə işarə olunur və M bərabərdir F vurulsun L şəklində yazılır. Yəni, qüvvə momenti M qüvvə ilə həmin qüvvənin qolunun hasilinə bərabərdir. Bunu da vahidin sizə bildirim. Qüvvənin vahidi Newtondur bilirik və uzunluğun vahidi də metrdir. Deməli, qüvvə momentinin vahidi Newton vurulsun metr şəklində yazılır. İndi isə keçək sadə mexanizmlərə. Sadə mexanizmlərdən ilk əvvəl sizə linkləri izah edəcəm. Hər hansı bir link çəkək. Linkin tərifini bilirik ki, tərpənməz dayaq ətrafında, yəni hər hansı bir tərpənməz dayaqdır, tərpənməz dayaq ətrafında fırlana bilən bərk cisimdir. Tutaq ki, bura F1 qüvvəsi deyək, bu uzunluğa L1 deyək, yəni buradan buraya olan məsafəyə. Buradan buraya olan məsafəyə L2 deyək və bura F2 qüvvəsi deyək. Ümumiyyətlə, linklər momentlər qaydasına əsaslanır. İş prinsipi budur. Yəni, testdə qarşınıza çıxan sualların birində cavabı budur ki, linklər hansı qaydaya əsaslanır, iş prinsipi nədir? Momentlər qaydasına əsaslanır və burada belə bir qayda var ki, M1 bərabərdir M2-yə. Yəni, biz bilirik ki, qüvvə momentinin düsturundan M1 nədir? F1 vurulsun L1 bərabərdir. M2-miz də F2 vurulsun L2 şəklində yazılır. İndi burada münasib biz qanun uyğunluğu tapa bilərik. Məsələn, F1-in F2-yə nisbəti artıq bilirik ki, bərabərdir. L2-nin L1-ə nisbətini verir və bu da linkə aid olan məsələlərdə bizə məsələləri həll etməkdə kömək olan düsturlardan biridir. Biz bu düsturları çıxardarkən həmin bu çubuğun yəni nə uzunluğunu, nə çəkisini, uzunluğunu qeydə alırıq, amma çəkisini qeydə almırıq. Əgər biz bu çubuğun çəkisini də qeydə almalı olsaq, o zaman nə olacaq? Bu çubuğun buradan aşağıya doğru ağırlıq qüvvəsi, F ağırlıq və həmin o tətbiq olunan nöqtədən tərpənməz dayağa qədər olan məsafəni də L3 adlandıraq. Bu zaman bunun M1 momenti, M1 bərabərdir. Həmin bu M2 və M3 qüvvə momentlərinin cəminə bərabər olacaq. Yenə uyğun olaraq yaza bilərək ki, F1, L1 bərabərdir. F2, L2 üstə gəlsin. F ağırlıq vurulsun L3 şəklində yaza bilərik. Linklər mövzusunu başa düşdüyüsə, indi isə keçək tərpənən və tərpənməz blok anlayışına. Ümumiyyətlə, tərpənməz blokdan başlayaq. Tərpənməz blok nədir? Qolları bərabər olan link kimi qələmə verilir. Tutaq ki, hər hansı bir dayaqdır. Buradan bir tərpənməz blok asılıb yuxarıya doğru. Burada T gərilmə qüvvəsidir. Bu cismin çəkisidir P və cismə tətbiq olunan qüvvə F qüvvəsi olur. Burada da momentlər qaydası tətbiq olunur. Yəni M1 bərabərdir M2-yə. Artıq F bərabərdir P, o da bərabərdir MJ şəklində yaza bilərik. F qüvvədir, P cismin çəkisidir. M kütlədir, J isə sərbəst düşmə təcilidir. Bunları bilirik. Tərpənməz blok qüvvədə heç bir qazanc vermir. Sadəcə qüvvənin istiqamətini dəyişmək üçün istifadə olunur. Əgər cisim bərabər sürətlə qaldırılarsa və yaxud da indirilərsə, P bərabərdir MJ olur, F də bərabərdir MJ olur. Bu, birinci qaydadır. Yəni, hər hansı bir cisim bərabər sürətlə qaldırılarsa və yaxud da indirilərsə, bu düsturlar tətbiq olunur. İkinci bir halda, tutaq ki, cisim şaqülü yuxarı yönəlmiş A təzili ilə qaldırılır. Yəni, yuxarı A təzili ilə qaldırılır. Bu zaman P bərabərdir MJ üstə gəlsin A olur. F də bərabərdir MJ üstə gəlsin A olur. Buna əlavə yüklənmə də deyilir. Məsələn, hər hansı bir liftdə biz minəndə, bizi yuxarı mərtəbəyə qaldıranda bu hadisə baş verir. Yəni, A təzili ilə yuxarı yönəlmiş qüvvədə olur. Yəni, biz yuxarı hərəkət eləyəndə A təzilindən, o zaman bu düsturlardan tətbiq olunur. Əgər testlərdə də qarşınıza çıxsa ki,
Hər hansı bir cisim şaqılı yuxarı yönəlmiş A təzili ilə qalxırsa, bu zaman bu düsturlar tətbiq olunur. Üçüncü halda isə 2-nin tərsi olaraq A təzili ilə şaqılı aşağı yönəlmiş, yəni endirilərsə hər hansı bir cisim, bunun çəkisi P bərabərdir M, J minus A olur. F də bərabərdir M, J minus A olur. Bu düsturları da əzbər bilsək, bu tip testləri həll etməkdə bizə kömək olar. Bir şey də nəzərinizdə çatdırım ki, əgər tərpənməz blokda sürtünmə qüvvəsi nəzərə alınarsa, o zaman F bərabər olur P üstə gəlinsin F sürtünmə qüvvəsi. Bunu da yadınızda saxlayın. İndi isə tərpənən blokla tanış olaq. Tutaq ki, hər hansı bir dayaqdır və buradan tərpənən blok bərkidilmişdir. F qüvvəsi bura təsir eləyir. Aşağıya doğru bir cisim açılıb və bu cismin çəkisi P-dir və qüvvəmiz də bu istiqamətdədir, F. Tərpənən blokun tərpənməz blokdan fərqi odur ki, tərpənən blokla qüvvədə qazanc əldə etmək olur. Baxın, burada F vurulsun 2R, F vurulsun 2R bərabər də olur P vurulsun R-ə. P vurulsun R-ə. Əgər biz buradan F-i tapsaq, F bərabərdir P bölünsün 2 şəklində almış olaraq. Deməli, tərpənən blok qüvvədə 2 dəfə qazanc verir. Bunun ispatı sizə lazım deyil. Əgər test həllində siz bu düsturu test həlli üçün öyrənirsinizsə, abituriyensinizsə, sadəcə bu düsturu bilsəniz kifayət edər ki, tərpənən blok qüvvədə 2 dəfə qazanc verir. Bayaqki tərpənməz bloka tətbiq etdiyimiz qaydaları burada tətbiq eləyək. Əgər cisim bərabər sürətlə qaldırılarsa, çəkisi dəyişmir, P bərabərdir MJ olur. F də bərabərdir, M, J bölünsün 2 olur. Əgər cisim şaquli yuxarı yönəlmiş A təzili ilə qalxarsa, yəni ikinci halda yuxarı qaldırırlar A təzilindən, bu zaman P bərabər olur M, J üstə gəlsin A-ya, F isə bərabər olur M, J üstə gəl A bölünsün neçə? 2. Bu ikilərin səbəbi nədir? Çünki qüvvədə 2 dəfə qazanc əldə eləmişik. Yəni, qüvvədə 2 dəfə qazanc o deməkdir ki, 2 dəfə az qüvvə tətbiq olunur. Əgər biz tərpənməz blokla hər hansı bir cismi qaldırmağa, məsələn, 50 N qüvvə tətbiq eləyiriksə, tərpənməz blokda 50 N qüvvə tətbiq eləyiriksə, tərpənən blokda isə 25 N qüvvə ilə həmin işi görə bilərik. Yəni, bu böl ikilərin səbəbi odur ki, qüvvədə 2 dəfə qazanc əldə edirik. Hər hansı bir cismi A təzili ilə şaqülü aşağı yönəlmişdirsə, P bərabərdir M, J minus A. Təbii ki, F də bərabər olur M, J minus A və bölünsün 2 şəklində yazılır. Əgər tərpənən blokda da sürtünmə qüvvəsi, bir də blokun çəkisini məsələn nəzərə alsa, o zaman F bərabər olur P blok yazabına, P blok üstə gəlsin P yük bölünsün 2 və üstə gəlsin F sürtünmə qüvvəsi mütləq nəzərə alınır. Digər bir sadə mexanizm mail müstəvidir. Tutaq ki, mail müstəvi bu şəkildə təsvir olunmuşdur. Hər hansı bir cismi mail müstəvi boyunca yuxarı qaldırmaq lazımdır. Buna bir F qüvvəsi tətbiq eləyək. F qüvvəsi bu düzbucaqlı, üçbucaqlı gördüyünüz kimi bunun bu katetinə H deyək. Hipotenuzda isə L deyək. Əgər biz bu cismi sürtünmə qüvvəsini nəzərə almadan mail müstəvi boyunca bərabər sürətlə dartmaq istəyiriksə, yəni sürtünməni nəzərə almırıq. Bu zaman F bərabər olur. F bərabər M, J, bir də sinus alfa. Sinus alfa. Bilirik ki, bucağın sinusu nəyə bərabərdir? M, J, qarşıdakı katetin hipotenuza nisbəti. Yəni H bölünsün L şəklində yaza bilərik. Bu düsturu MJ H bölünsün L şəklində yaza bilərik. Buradan da MJ bilir ki, əvvəlki dərslərdən F ağırlıq bərabərdir MJ-yə. O zaman F bölünsün F ağırlıq bərabərdir H bölünsün L şəklində yaza bilərik. Buradan da F-i tapsaq əgər biz, həmin o qüvvəni tapsaq,
olacaq F ağırlıq, H vurulsun, H bölünsün elə. Yəni mayil müstəvinin uzunluğu hündürlükdən neçə dəfə böyüksə, dartı qüvvəsi də ağırlıq qüvvəsindən o qədər dəfə böyüdür. Yəni bu böyüklüklə bunlar arasındakı əlaqə tapılır. Yəni mayil müstəvidə qüvvədə L bölünsün H qədər qazanc əldə etmək olur. Bunu da 1 bölünsün sinus alfa şəklində yaza bilərik ki, həmin bucağın sinusunu versin. Və sonda mexanikanın qızıl qaydasını bildirim sizə. Sadə mexanizmlərdə qüvvədə neçə dəfə qazanc əldə edilirsə, yolda da bir o qədər dəfə itirilir. Yadınıza saxlayın ki, qüvvədə qazanc əldə etmək olar, amma işdə heç bir zaman qazanc əldə etmək olmaz. Bəli, əziz abituriyentlər, biz bugün qüvvə momenti, sadə mexanizmlərdən tərpənən tərpənməz blok, link və mayil müstəvi haqqında məlumatlar əldə etdik. Kanala abunə olmağı və videoları bəyənməyi unutmayın. Bizi Instagramdan da izləyə bilərsiniz. Bakalavr ol səhifəsinə baxsanız, gün ərzində orada da maraqlı suallar paylaşılır və izahları verilir.